Xaçmaz rayonunda 12 nəfərin koronavirusa yoluxduğu Köhnə Xaçmaz kəndində pandemiyanın yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədilə təxirəsalınmaz tədbirlər davam etdirilir. Kənddə koronavirusa yoluxanlar 3 ailənin üzvləridir. Hazırda həmin şəxslər Quba rayon mərkəzi xəstəxanasında müalicə alırlar. Xəstə olduğu müəyyən olunan, yəni elə bir şey ehtimal olunan kəs dərhal həmin regional xəstəxanaya göndərildi. Və onda koronavirusun ilkin əlamətləri olduğu üçün analizin cavabı müsbət alındı. Yəni koronavirus olduğu təsdiqləndi. Dərhal həmin koronavirus xəstəsi olan kəsin ailəsi də elə bil ki, müayinəyə cəlb olundu. Onlardan da bir neçə nəfərində ailə üzvlərindən koronavirus xəstəliyi olması təsdiqləndi və onlar da hal-hazırda bu dəqiqə regional xəstəxanada müalicədədir. 35-55 yaş arası yaşında olan insanlardır, vətəndaşlardır ki, onların xəstə olduğu müəyyən edilib. Belə ehtimal olunur ki, Rusiya Federasiyası ərazisindən müayinədən keçib bir müddət karantində müalicə olunan, elə bir ki, koronavirus xəstəliyi aşkar olunan kəsdən keçdiyi ehtimal olunur. Onların ailə üzvləri və təmasda olduğu 20 nəfərə yaxın şəxs isə öz evlərində karantina alınıb. Tibbi nəzarətə götürülən həmin şəxslərdə yoluxma hallarını müəyyənləşdirilməsi məqsədi ilə test aparılıb. Karantina alınan şəxslərin temperaturu hər gün ölçülür. Onların səhhətində baş verən dəyişikliklər tibbi briqada tərəfindən diqqətə saxlanılır. Ailə üzvləri də karantin müddəti 14-21 gün ərzində müayinədə olub, müşahidə aparılacaq. Əgər onlarda da xəstəlik aşkarlanarsa, onlar da intensiv müalicəni davam etdirəcəklər. Sakinlərə təmaslarda 2 metrlik məsafə saxlamaq, koronavirus xəstəliyi üçün xarakterik simptomların hiss olunduğu hallarda 103 və ya 1542 nömrəli qaynar xətlərə zəng etmə ciddi tövsiyə olunur. Tibbi maskalardan və əlcəklərdən istifadə etməyin vacibliyi bildirilir. Xəstəlik müəyyən olunan küçələrdə monitorinq keçirmişik. Sözsüz ki, bu Nazirlər Kabinetinin operativ qərargahının tələb və tövsiyələrinə uyğun olaraq, deməli, vətəndaşlarla görüşdə tövsiyə olunub, yəni onlara izah olunub ki, vətəndaş digər kəslərlə ünsiyyəti minimuma endirsinlər və operativ qərargahın müəyyən etdiyi tövsiyə və tələblərə uyğun hərəkət etsinlər. Yəni, bəli, əlcəksiz, maskasız gəzmək belə qadağan edilib və həmçinin də nümayəndəlik, o cümlədən də epidemiologiya mərkəzi tərəfindən bir neçə dəfə dərmanlama, yəni dezinfeksiya işləri aparılıb. Köhnə Xaçmaz əhalisi əsasən meyvəçilik və tərəvəzçiliklə məşğul olurlar. Kənd sakinləri xəstəliklə əlaqədar tövsiyələrə ciddi əməl etməklə gündəlik təsərrüfat işlərini davam etdirdiklərini bildiriblər. Xanım Nağıyev, Elxan Yusifli, Ümumət Məmmədov, Azərtaç, Xaçmaz.